17 qadın, 17 məqsəd. Ölkəmizin dəyərləri, tarixi, müasir inkişafı 17 güclü simanın təmsilində nümayiş olundu. Heydər Əliyev mərkəzində təşkil olunan Çağırışın 17 siması sərgisi böyük maraqla qarşılandı. Ekspozisiyanın açılışında çıxış edən BMT'nin Cenevrədəki bölməsinin baş direktoru Tatiana Valovaya və İsveçə Qadın və Gücləndirmə Asosiasiyasının prezidenti Viktoriya Zotsiyev layihənin reallaşmasında rol oynayan təşkilatlara minnətdarlıqlarını bildirdilər. Qeyd olundu ki, 2015-ci ildən elan olunan və Azərbaycanın da qoşulduğu dayanıqlı inkişaf məqsədləri 15 il müddətində insan inkişafı üçün əhəmiyyətli imkanların yaradılması, planetimizin qorunmasına təkan verəcək 17 məqsəd və 169 hədəf üçün çalışır. Çıxışlardan sonra qonaqlar sərgi ilə tanış oldular. Bir çox qadın təşkilatları ilə əməkdaşlıqdan, eləcə də dayanıqlı inkişafı dəstəkləyən birliklərlə işlədikdən sonra bizdə belə bir ideya yarandı. İstənilən sahədə bu inkişafın əsas hərəkət verici qüvvəsinin məhz müxtəlif yaşlı qadınlar olduğunu gördük. Yoxsulluqla mübarizə, təhsil, sosial məşğulluq, ətraf mühitin mühafizəsi, insan haqları kimi bir çox istiqamətlərdə səmərəli işlərə nail olmaq üçün məqsəd qoyduq. Məqsədimiz isə bəşəriyyətin mənafeyi naminə 17 ölkə ilə sıx əməkdaşlıq etməkdir. Azərbaycan isə bu çağırışa ilk cavab verən ölkə olduğu üçün minnətdarıq. Sərginin ekspozisiyasında Azərbaycanı mədəniyyət, incəsənət, təhsil, idman, siyasət, səhiyyə kimi müxtəlif sahələrdə layiqincə təmsil edən 17 qadının portretlərini görmək mümkündür. Ekspozisiyaya məxsusi olaraq bu layihə üçün hazırlanmış fotolar da daxildir. Layihə ilk olaraq Azərbaycanda keçirilir. 2022-2023-cü illərdə isə daha 16 ölkədə keçiriləcək və hər ölkədən öz dəyərlərini və milli mədəniyyətlərini təmsil edən 17 qadın seçiləcək. Milli sərgilərdən sonra isə 2023-cü ildə Cenevrə şəhərindəki Millətlər Sarayında iştirakçı ölkələrin 17 seçilmiş qadının təmsil olunduğu böyük sərgi keçiriləcək. Xavər Zairova, Elvin Qəhrəmanov, Mədəniyyət Xəbərləri.